Oktyobrun 23-də gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən lentə aza verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, aralıq tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin səhər bəzi şəhər ətrafı ərazilərdə qısa müddətli az yağış yağacağı ehtimalı var. Şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 8-10 istiyi, gündüz 14-18 isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 770 mm civə sütunu olacaq. Nisbi lütübət gecə və gündüz 60-70 olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz keçəcək. Lakin gecə və səhər bəzi yerlərdə arar bir yağıntılı olacağı, şimşək çaxacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Lənkəran astara zonasında leysan xarakterli olacağı ehtimalı var arar bir duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4, 8 istil, gündüz 14, 18 istil. Dağlarda gecə 1, 4 şaxda, yüksək dağlıq ərazilərdə 6, 11 şaxda, gündüz 1 şaxdadan 4 dək istil olacaq.